Təxəyyül sonsuz və sərhədsizdir. Ona görə də həmişə təhlükə mənbəyi olaraq qalır və qarşısı alınmağa çalışılır. Yaradıcılıq yalnız Allaha məxsusdur ifadəsi tez-tez işlənir. Bunu daha çox yaradıcı şəxslərə qarşı qınaq və ya tənqid olaraq işlədirlər. Amma müəyyən anlamda yaradıcı şəxslər yaratmaqla Tanrıya çevrilirlər və ya tanrılıq iddiasında olurlar. Yaradıcı sözünün yerinə indi daha çox kreativ sözü işlənir. Amma baxmayaraq ki, eyni anlamdadır. Kreativ sözünü bir rəssama, bir şairə və ya bir musiqiçiyə deyil də, daha çox fotoqrafiya sayəsində, qrafik dizayn sayəsində və ya marketinq sayəsində çalışanlara deyirlər. Amma hər ikisi eyni mənanı verdiyi üçün mən hər ikisini eyni anlamda işlədəcəm. İndi baxaq görək yaradıcılıq nədir? Yaradıcılıq düşünməkdən, düşüncənin istehsalından və reallaşmasından ibarətdir. Yəni ideya istehsalıdır. Ümumiyyətlə yaradıcı prosesi iki hissəyə bölsək, işin ideya tərəfi var, işin texniki tərəfi var. İşin ideya tərəfi yaradıcılıq məhsulu sayılır. Fərqli, yeni, orijinal ideyalar yaradıcı və kreativ məhsul sayılır. İşin texniki tərəfi isə daha çox o işi həyata keçirmək üçün bir alətdir, məhsulu hazırlamaq üçün bir alətdir. Təkrarlanan, kopyalanan işlər yaradıcı iş sayılmır. Çünki hər hansı hazır ideyadan yola çıxılıb, sadəcə texniki üsullarla hazırlanıb məhsul əmələ gəlib. Amma o işlərə də yeni orijinallıq, yeni ideya gətirməklə, orijinallıq yaratmaqla yaradıcı məhsul əldə etmək olar. İşin texniki tərəfini hamı öyrənə bilər. Hamı foto, video, rəsm çəkə bilər, hamı musiqi ifa edə bilər. Düzdür, bu kimdəsə yaxşı alınır, kimdəsə pis alınır. Bu daha çox istedad məsələsidir. Uşaqlıqdan yaradıcılıqla məşğul olanlar və ya ailələrində yaradıcılıqla məşğul olanlar varsa, bu şəxslər daha avantajlı olur digərlərinə nisbətən. Ümumiyyətlə ideya hardan gəlir? Qısa və konkret olaraq deyə bilərəm ki, ideya şüur altından gəlir. Deməli, biz yaradıcı məhsul istehsal eləmək üçün şüuraltımızı üzə çıxartmalıyıq. Şüuraltının üzə çıxması üçün ən geniş yayılmış üsullardan biri brainstorm prosesidir. Yəni, brainstorm bizim şüuraltımızın xəritəsini üzə çıxardır. Bunu bir növ psixologiyada uşaqlığa qayıtma metodu kimi düşünün. Siz bir əşya haqqında düşünərkən o əşya ilə bağlı şüuraltınızda olan bütün informasiyalar və məlumatları üzə çıxardırsınız. Onlar arasında əlaqə qurub yeni ideya ortalığa çıxartmış olursunuz. Yəni, brainstorm prosesi tək başına və bir neçə nəfərlə ola bilər. Və burada ən çox edilən səhvlərdən biri odur ki, brainstorm prosesi zamanı ağla gələn bütün ideyalar ortalığa çıxmalıdır. Onların qarşısı heç bir halda limitlənməməlidir. Heç bir baryer olmamalı. Zaten brainstorm prosesinin də məqsədi şüuraltını üzə çıxartmaqdır. Yəni, bir əşya haqqında və ya bir hadisə haqqında sizin şüuraltınızda olan bütün informasiyalar ortalığa çıxmalıdır. Məsəl üçün, biz qısa animasiya film festivalı üçün poster hazırlayarkən, animasiya deyəndə kimisə ağlına gələn zürafə sözü ilə qısa sözünü birləşdirib, qısa animasiya film festivalı üçün qısa boylu zürafə vizuallaşdırmışdıq. Yəni, ən ağlasığılmaz, yəni bir-birinə aidiyyəti olmayan informasiyalar arasında qurulan əlaqə yeni orijinal ideyanı ortalığa çıxardır. Brainstormda başqa edilən səhvlərdən biri odur ki, brainstorm zamanı insanlar müzakirə edirlər ki, bunun heç bir effekti olmur və ya yaradıcı şəxslər ilham gözləyir. Bu da yanlış olan hərəkətlərdən biridir. Çünki ilham dediyimiz şey şüuraltının dolub daşmağıdır. Yəni, əgər siz vaxtında şüuraltını yemləmisinizsə, ora yetərincə informasiya daxil olubsa, nəticəsi olacaq. Şüuraltının açıq olduğu, təbii şəkildə açıq olduğu məqam yalnız yuxu və oyaq olduğumuz faza, yuxu və oyaq olduğumuz vaxt arasındakı bir fazaya aiddir. Ona görə əvvəllər bəzən yazarlar yanlarına vərəq qələm qoyurdular ki, ideya gələndə onları qeyd eləsinlər. Ümumiyyətlə, ideyaların yuxuda gəlməyi ilə bağlı bir çox faktlar həmin fazaya aiddir. Beləliklə, şüuraltının üzə çıxma prosesinin çətinliyini burada biz görürük. Ümumiyyətlə, yuxu barəsində danışmaq olar. Yuxu da bizim şüuraltımızda olan məlumatlar arasında əlaqə qurur
və yuxuya hardasa orijinal yaradıcı məhsul deyə bilərik. Ümumiyyətlə bu şuuraltımızın üzə çıxmağına nə mane olur bizə? Bu ilk növbədə özünü tənqiddir. Bütün əslində insanlar yaradıcıdır, xüsusilə də uşaqlar. Picasso'nun dediyi kimi bütün uşaqlar yaradıcıdır. Önəmli olan böyüyərkən yaradıcılığı saxlamaqdır. Yəni Lord dillə desək, bəzi adamlar böyüməyib içindəki uşağı saxlaya bilir və ya cəmiyyətdə işlənən uşaq ağlı ilə hərəkət edir ifadəsi mənfi mənada işlənsə də bu əslində yaradıcılığın təməl şərtlərindən biridir. Yəni biz uşaqlar kimi düşünsək yaradıcı düşünə bilərik. Çünki uşaqlarda şuuraltının üzə çıxmağı üçün bir bariyer yoxdur. Uşaqlarda özünü tənqid yoxdur. Əksinə psixoanalizə getsək, böyüklərdə həmişə idin qarşısında dayanan bir superego var. Ümumiyyətlə bildiyimiz kimi id ruhu, nəfsi və həzzi əsaslandığı üçün yaradıcılığın əsas məkanlarından biridir. Əksinə superego vicdan əsaslı olduğu üçün ağlı təmsil eləyir. Bir növ ruhun qarşısında dayanan həmişə bir ağıl var. Yaradıcılıqla məşğul olan şəxslərin əşyalara və ya hadisələrə münasibəti fərqlidir. Fərqlilik də cəmiyyətdə həmişə bir qüsur olaraq görünür. Yəni yaradıcı şəxsin təxəyyülü bir əşyanı danışdıra bilər və ya onunla danışa bilər və ya onu tərənnüm eləyə bilər. Çünki təxəyyül sonsuz və sərhədsizdir. Ona görə də həmişə təhlükə mənbəyi olaraq qalır və qarşısı alınmağa çalışılır. Təxəyyül yaradıcı insan üçün azadlıqdır. Çoxları fikirləşir ki, yaradıcı işin, yaradıcı məhsulun məqsədi mesaj verməkdir. Yəni, məsələn, siz bir fotoya, bir videoya, bir rəsm əsərinə baxarkən və ya musiqiyə qulaq asarkən ilk mesaja fokuslanırsınızsa və ya yaradıcı şəxsin özü yaradıcı məhsulu istehsal edərkən ilk mesajı nəzərdə tutursa, mesaja fokuslanırsa, burada bir yanlışlıq var. Çünki istənilən yaradıcı məhsulun, xüsusilə də vizual məhsulların məqsədi tamaşaçıda duyğu yaratmaqdır. Yəni, mesaj verilmir, mesaj izləyici tərəfindən alınır. Duyğular vasitəsilə yaradıcı məhsul izləyici ilə bağ qurur, tamaşaçı ilə bağ qurur, nəticədə mesajı almış olur. Beləliklə, yaradıcı işi qiymətləndirərkən burada əsas məsələ duyğudur. Ona görə də biz yaradıcı şəxslərə və ya yaradıcı məhsula duyğu bələdçisi deyə bilərik. Buna əlavə insanların duyğuları münasibəti fərqlidir. Məsəl üçün, insanlar müsbət duyğular tərənnüm edən əsərlərə qarşı daha yaxşı fikirdə olurlar, onları daha çox bəyənirlər. Əksinə, gərginlik, şiddət, qorxu və s. kimi neqativ və mənfi hesab elədiyimiz duyğular olan əsərlərə qarşı münasibətləri fərqli olur. Amma bu, o əsərlərin pis olduğuna dəlalət eləmir və ya onların təbliğat üçün olduğuna dəlalət eləmir. O sadəcə hər hansı duyğuları insanlara çatdırmaq üçün istifadə olunan alətlərdən biridir. Təbii ki, yaradıcı məhsulların cəmiyyətə təsir gücü böyükdür və zaman-zaman da bu yaradıcı məhsulları propaganda alətinə çevrilir və ona görə də indi hal-hazırda həssas qrupların maraqlarına mənfi təsir edəcək elementlərin qarşısına alınmağı üçün bir hərəkətlənmə başlayıb. İstər film sayəsində, istər reklam sayəsində, istər media sayəsində həm yaradıcı şəxslərin, həm də multimedia prodüserlərinin qarşısında qoyulan əsas şərtlərdən biri inklüzivlikdir. Son dövrdə baş verən hadisələr onu göstərir ki, gələcəkdə yaradıcı məhsullarda deyək ki, narkotik vasitələrin istifadəsinin qadağan olunması və ya yemək səhənlərində ət yeməklərinin qadağan olunması, ailə-daxili münaqişələrdə şiddətin qadağan olunması və ya qadınların, qara dərililərin baş rolda olması kimi şərtlərin qoyulması qaçılmazdır. Bunun müsbət tərəfi ilə yanaşı mənfi tərəfi də var. Çünki yaradıcı işə müdaxilələr insan təbiətini və real hekayələri gizlədir. Belə olan halda yaradıcılıq sənəti, ümumiyyətlə yaradıcılığı və sənəti
sənət cəmiyyət üçündür formasını gətirib çıxardır və bunun da biz fərqli nəticələrini görəcəyik. Çünki artıq duyğuları ilə öndə olan yaradıcılıq nümunələrindən çox maarifləndirici, informativ cərəyanı tələbat halına gətirəcək və nəticədə yaradıcı insanlara, texniki işlə məşğul olan və yaradıcı nümunələrə texniki iş kimi baxılacaq ki, nəticədə tərəzinin bir gözündə təxəyyülü ilə azadlığı əldə etməyə çalışan yaradıcı insan digər tərəfdə hüquqlarını diktə edən cəmiyyət dayanır və indiki halda insan hüquqları daha yaradıcılıqdan daha prioritet olduğu üçün yeri gələndə yaradıcılığı ilə, azadlığı ilə tanrılaşmış bu uşaqların qulaqları burulur. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.